İsrail müdafiə qüvvələri Qəzanın cənubunda yerləşən Xan Yunis şəhərindən və ya anklavın hər hansı başqa rayonundan çıxmağı planlaşdırmır. Hərbi əməliyyatın zamanı ehtiyacı var. Bu açıqlama ilə ordunun rəsmi nümayəndəsi Daniel Hagari çıxış edib. O, İsrailin ümumi təhlükəsizlik xidməti ilə birlikdə Həmas rəhbərliyinin məhv edilməsi istiqamətində işlədiklərini bildirib. Qəzanın cənubunda Həmasın komanda mərkəzinə reyd keçirilib. Ərazidən qruplaşmaya məxsus xeyli sayda avtomat, tapanca, qumbara və dalğıc avadanlığı aşkar edilib. İsrail hərbçiləri Xan Yunisdə daha iki silah anbarı aşkarlayıblar. Xeyli sayda silahının zərərsizləşdirildiyi bildirilir. Yordan çayının qərb sahilində də hərbi əməliyyatları davam etdirən İsrail ordusu Ən-Nəcə Dövlət Universitetinin ərazisinə daxil olub. Bu barədə Fələstinin Vəfa Agentliyi məlumat yayıb. Sosial şəbəkələrdə yayılan videolarda hərbi texnikanın universitet kampusuna yerildiyi iddia edilir. Bəzi məlumatlara görə tələbələr arasında həbs olunanlar var. Fərda Abbasova, ATV Xəbər.